Hər vaxtınız xeyir olsun, hörmətli kanalımızın izləyiciləri. Günün sonu verilişi efirdədir. Bu günlərin bizim qonağımız Azərbaycanın Avropa İttifaqındakı keçmiş səfiri ANT hərəkatının koordinatoru Arif Məmmədovdur. Arif bəy, salamlayıram sizi, xoş gördük. Axşamınız xeyir, mən də sizi salamlayıram və bütün bizim dinləyiciləri, tamaşaçıları da salamlamağa sevinirəm. Bu günlərin bizim mövzumuz Arif bəy, Azərbaycan müxalifət təşkilatlarının Avropadakı fəaliyyətidir. Yəni bu mövzu ətrafında sizlə istəyirdim söhbət edək. Elə ilk sualım da belə olacaq ki, yəni siz də artıq 2 ildən çoxdur ki, müxalifət cərgəsinə qoşulmuşsunuz. Yəni Azərbaycan iqtidarını tənqid edənlər sırasındasınız və bu fəaliyyəti Avropada həyata keçirirsiniz. Fəaliyyətiniz hazırda nə haldadır və hansı işləri görmüsünüz? Yəni bu günə qədər nə hansı işlər görülüb ki, bununla Azərbaycan hökumətinə qarşı hər hansısa bir güc nümayiş etdirə bilirsinizmi? İlk növbədə yəni çox bildirmək istərdim ki, çox maraqlı sualdır. Və bilirsiniz ki, yəni mən təxminən bir ilə yaxındır. Yəni müxalifət düşərgəsi ilə, yəni müxtəlif şəxslərlə, yəni ünsiyyətdə idim. Biz yazışma edirdik. Yəni mətbuatda həddindən artıq çox məqalələr çıxırdı. O cümlədən bu məşhur Haqqın qəzetində, jurnalında onlar demək ki, gündə bir tənqid edici mənə qarşı məqalələr çıxırdı və eyni zamanda əlbəttə ki, müxalifət mətbuatında da müxtəlif məqalələr çıxırdı. Avropa mətbuatında, yəni Belçikanın özündə, Rusiya mətbuatında və biz yəni bu müddət ərzində təşkilatlanma yəni prosesləri də gedirdi və biz 2016-cı ilin sentyabrın ayında yəni Azərbaycan naminə demokratiya deməli hərəkatını yaratmaq qərarını verdik. Bilirsiniz ki, o təşkilatda 2 dənə həmsədr var. Biri Qənimət bəydir, biri mənəm. Və elə ilk təsis iclasda biz əslində yəni Milli Şuranın sədri hörmətli professor Cəmil Həsənli dəvət elədik və Müsavat partiyasının başkan müavini və eyni zamanda Milli Şura Koordinasiya Mərkəzinin deməli üzvündən biri Tofiq Yaqublu. Yəni bununla biz mesaj göndərmək istəyirdik ki, bizim hərəkat, yəni bütün müxalifət qurumlarla əməkdaşlıq yaratmaq istəyir və məqsədimiz yəni burada Avropada bu işləri istiqamətləndirmək və kifayət qədər yəni Avropa qurumlarına Azərbaycan həqiqətlərini çatdırmaqdır. Yəni bilirsiniz ki, onlar demək mən sizə açığını deyim. Yəni mən Azərbaycan diplomatı deməli qismində 20 ildən artıq Avropada çalışmışam və səfir qismində isə mən 2000-ci ildən 2015-ci ilə qədər yəni Azərbaycanın Avropa İttifaqında, sonra Azərbaycan Avropa Şurasında və son 2 il ərzində İslam Əməkdaşlıq Təşkilatının Avropa İttifaqının yanında təmsilçisi idim. Yəni mən faktiki olaraq bütün İslam dünyasını Qərb dünyasında təqdim edirdim. Və mən sizə deyim ki, yəni bu 15 il ərzində mənim tutaq ki, indiki statusumla müqayisədə mən bu günləri ayda o qədər müsahibə verirəm Qərb mətbuatına, nə qədər ki, mən 15 il səfir olduğum müddətdə. Yəni bilirsiniz ki, yəni Norveç mətbuatından tutmuş yəni Economist-də, Financial Times-da, Guardian-da, Alman mətbuatında və Alman televiziyasında və andın da biz əslində məqsədimiz o idi ki, daha çox beynəlxalq qurumlarla işləmək. Yəni Avropada müxtəlif diaspor təşkilatları, müxalif olan, hakimiyyəti müxalif olan təşkilatlar fəaliyyət göstərir. Onların da öz spesifikası var. Tutaq ki, daha çox yürüyüşlər keçirmək, daha çox tutaq ki, Avropada müxtəlif şəhərlərdə mitinqlər keçirmək.
Bizim üzvlər eyni zamanda bu mitinglərdə də iştirak eləyirlər, amma əsas istiqamətimiz Avropa qurumları ilə mütəmadi əlaqələr yaratmaq, həqiqətləri çatdırmaq və budur. Yəni və hesab edirəm ki, bu bir ildə kifayət qədər uğurlu olubdur. Yəni biz bu yaxınlarda Almaniyanın Duisburg şəhərində də son toplantımızı keçirdik və hesab edirəm ki, yəni həddən artıq uğurlu oldu. Bu dəfə də hörmətli Milli Şuranın sədri professor Cəmil Həsənli, Tofiq bəy həmişəki kimi olduğu kimi bizi dəstəkləməyə gəlmişdi. Və hesab edirəm ki, biz hazırlaşırıq, yəni Cümhuriyyətimizin 100 illiyinə daha mötəbər, daha böyük bir tədbir keçirməyini düşünürük. Bilirsiniz ki, bu son toplantıda biz yeni üzvləri deməli qəbul elədik və bu son toplantıdan sonra bizə yəni ki bir üzvülük müraciətləri dalğası gəlir. Yəni mən yazmışdım. Qısa bir müddətdə 100-dən artıq müraciətlər gəlmişdi və bunu da biz bir uğurumuz kimi qəbul edirik. Bizim artıq yəni Avropa standartlarına uyğun üzvülük kartışkaları var. Yəni bu elektron çiplə təmin edilmiş. Bu da yəni ki bizim Avropada daha da tanınmamız üçün çox önəmli bir addımdır. Artıq çox güman ki, yaxınlarda biz bu an üzvülük kartları ilə Avropanın qurumlarına daxil olmaq deməli hüququnu da alacağıq. Bunun üçün biz artıq işlər aparırıq. Və yəqin ki, yəni biz bundan sonra da yəni biz saytımız yaranırdı Azərbaycan naminə demokrasi və biz əslində hərəkət kimi hər zaman bəyan etmişik və bu günləri də qeyd eləyirik ki, bütün siyasi qüvvələrlə əməkdaşlığa hazırıq. O bütün o qurumlar ki, Azərbaycanda demokratik cəmiyyət qurmaq istiqamətində mübarizə aparırsa, onların hamısı ilə sıx əməkdaşlıq qurmağa hazırıq. Arif bəy, bayaq qeyd elədiniz ki, hazırda siz daha çox qərb mətbuatına müsahibələr verirsiniz, daha çox onların diqqətindəsiniz. Nəinki Azərbaycan dövlətinin rəsmi təmsilçisi olanların. Yəni siz necə hesab edirsiniz? Yəni Azərbaycan rəsmiləri bu qərb mətbuatı üçün belə maraqsızdırlar, yoxsa səbəb nədir ki? Yəni siz dediniz, yəni 20 Bilirsiniz, yəni ki Azərbaycan hakimiyyəti verdiyi məlumatlar əvvəllər ilk növbədə bu komerçiski, yəni bir komersiya əsaslarında həyata keçirən deməli layihələr olur. Yadımdadır, yəni Financial Times-da çox böyük bir Azərbaycanlı, yəni daha çox reklam xarakteri daşıyan deməli təbliğat materiallarıdır və yəni bilirsiniz, qərb oxucularına maraqlı olmayan məsələlər idi və yenə deyirəm ki, hər bir mətbuat orqanının yəni belə bir imkanı var ki, hansısa hökumət ya dövlət bunu maliyyələşdirir və öz deməli qəzetin hansısa bir hissəsində öz fikirlərini, öz reklamını eləyə bilər. Lap istəyirsiniz, hansısa avia şirkətin deməli təbliğatını da eləmək olar ya da ki ümumiyyətlə hansısa Azərbaycanın tutaq ki uğurlu siyasəti ilə bağlı. Və bunu əvvəllər də edilirdi. Yəni mən səfir kimi indi bilirsiniz, Qərbdə çox gözəl Azərbaycanda baş verən məsələləri çox gözəl izləyirlər və əlbəttə ki həqiqətləri bilirlər. Və sən gələndə ki səfir kimi ki tutaq ki təbliğ eləyəndə ki bizdə belədir, belədir. Yaxı bunlar çox gözəl bilirlər həqiqət nədir. Ona görə də qəbul etmirdilər. Və bu artıq indi yəni əlaqələrim eyni səviyyədə qalıbdır və bu yaxınlarda tutaq ki Financial Times qəzetində, yəni dünyada ən məşhur mətbu orqan sayılan qəzetlər, yəni Azərbaycanda bu Kürt diplomatiyasının və Avropa qurumlarında apardığı bu çirkli bu əməliyyatlarla bağlı böyük məqalə çıxmışdı. Onu əslində mən yazmamışdım, amma biz uzun müddətdir dostluq etdiyimiz Avropa komissiyasında işlədiyimiz bir dostlarımdan biri, o da maraqlanmışdı, mən ona məlumat vermişdim və
bu Financial Times-dan bu dərc olunmuşdu və hakimiyyət buna həddindən artıq bu məqaləyə bağlı həddindən artıq belə narazılıqlarını göstərmişdi. Yadınızdadır, bu yaxınlarda həm Novruz Məmmədov, həm deməli Əli Həsənov bununla bağlı tənqidi fikirlər söyləmişdi ki, Financial Times hansısa qüvvələrin maraqlarını irəli aparır. Amma ki, yəni bu bizim işimiz göz qabağındadır. Eyni zamanda yəni təşkilatlanma məsələsi. Bizdə artıq andın özündə komitələr var. Konkret komitələr ki, təhsil məsələləri ilə bağlı proqramı hazırlayırlar, iqtisadiyyatla bağlı, administrativ məsələlərinə, maliyyə məsələlərinə. Yəni biz artıq təşkilatlanma deməli mərhələsinə çıxmışıq və eyni zamanda biz əlbəttə ki, bu üzvlərimizi qəbul olunda baxırıq bunların imkanlarına, yəni bunların intellektual imkanlarına. Ona görə ki, bilirsiniz, biz düşünürük ki, gələcək demokratik və Azərbaycanın komandasında ilk növbədə Qərbdə təhsil almış, sistemin necə işlədiyini praktiki baxımdan görən insanları cəlb etmək. Biri var ki, tutaq ki, universitetdə oxuyasan ki, hə, tutaq ki, Qərbdə belədir, belədir. Amma o biri məsələ də var ki, tutaq ki, sən konkret olaraq Almaniyanın hansısa böyük bir klinikasında həkim işləyirsən. Yəni bu Almaniyanın böyük klinikasında həkim işləyən bir şəxs, deməli Azərbaycana gəlsə, bu Almaniyanın bu klinikasında olan sistemini daha asanlıqla həyata keçirə bilər. Nəinki tutaq ki, Bakıda adi, yəni tibb universitetini bitirmiş və bu məsələlərdən xəbəri olmayan insanı. Və mən bilirəm ki, bu günləri Avropanın müxtəlif şəhərlərində, müxtəlif ölkələrində, Rusiyanın özündə, Ukraynada, digər ölkələrdə, yəni ABŞ-da yüzlərlə, minlərlə azərbaycanlılar var ki, aparıcı banklarda çalışırlar, aparıcı klinikalarda çalışırlar. Mən özüm tanıyıram ki, tutaq ki, Niderlandın özündə bir dənə azərbaycanlı böyük klinikaya rəhbərlik edir. Almaniyanın özündə Arif bir bəy, sıra üzr belə istəyirəm, sözünüzü tibb kəsirəm. mərkəzləri var. Bax dediniz, yəni elə mən də o sualda gələcəkdim. Dediniz ki, yəni klinikalarda çalışan azərbaycanlılar var, rəhbər. Siz təşkilata eləncə bir insanları da cəlb etmək istəyirsiniz, yoxsa sadəcə olaraq belə deyək ki, Azərbaycandan Avropaya mühacirətə gəlmiş insanları sırf, yəni eləncə insanlar da planda var mı ki, belə deyək, Avropada uğurlu yəni iş qurmuş, yəni təhsil qurmuş, orada fəaliyyət göstərən insanlar da cəlb etmək istəyirsiniz Bəli, mütəmadi? bəli. Əsas məqsəd, bilirsiniz, biz Azərbaycana qayıdanda biz düşünürük ki, biz komanda kimi qayıtmalıyıq. Yəni bir konkret təcrübəsi, biliyi olan bir komanda kimi. Mühacirlərin əlbəttə ki, böyük əksəriyyəti, xüsusən yeni tutaq ki, son 5 ildə, 3 ildə, 5 ildə gələnlər əlbəttə ki, bəziləri status hələ almayıblar, bəziləri dil öyrənirlər və əlbəttə ki, bunların adaptasiyasına daha çox vaxt aparacaqdır. Amma Azərbaycan bizim həmvətənlərimiz var ki, soydaşlarımız var ki, artıq illər boyu, yəni 10 illərlə Avropanın, Amerikanın, digər ölkələrin, deməli, mən bilirəm Singapura kimi, Çinə kimi, Yaponiya kimi, orada bizim soydaşlarımız var ki, çox uğurlu həyat qurublar. İsrailin özündə, ki, mənim tələbə yoldaşım var ki, bu günləri İsraildə riyaziyyat üzrə yəni universitetlərdə proqramları tərtib edən bir şəxsdir. Və sabahları əlbəttə ki, bu insanları biz ilk növbədə ölkəyə dəvət etməliyik ki, və bunlar bizə, yəni bu yolda köməkli eləsinlər. Və əlbəttə ki, daxildə olan təcrübəli kadrlar çox önəmlidir, amma biz düşünürük ki, komanda, yəni biz istəyiriksə ki, Azərbaycanı qısa bir müddətdə belə bir iqtisadi böhrandan, siyasi böhrandan çıxartmaq üçün bizim professional bir komanda yaratmalıyıq və bu komandanın yaradılması istiqamətində işləyir. Əlbəttə ki, Azərbaycandan olan insana biz bu günləri göz qabağında bizdə yəni çox gözəl, çox bilikli, çox savadlı iqtisadiyyatçılarımız var.
digər sahələrdə, bank sahəsində, digər sahələrdə mütəxəssislər var və bəzilərini mən şəxsən, yəni keçmiş, yəni səfir işlədiyim vaxtlarda tanıyırdım. Yəni müxtəlif tədbirlərə gəlirdilər Avropaya. Lab, nazir səviyyəsində yox, ya departament rəisləri səviyyəsində, lab, kiçik belə mütəxəssis səviyyəsində və mən hesab edirəm ki, bu insanları da biz gələcəkdə yəni komandaya dəvət etməyi düşünürük. Deməli, növbəti sualımız bayaq da qeyd etdiniz Kürü diplomatiyası barədə. Yəni bu yaxınlarda da bir neçə sənəd açıldı. Yəni Azərbaycan parlamentarlar Avropada, Avropa Şurasındakı deputatlara onlar hansısa formada pul təklif edib və rüşvət təklif edib və bu barədə hətta İtaliyalı deputat Luca Valenti barədə araşdırma aparılır. Yəni siz özünüzlə üzr istəyirəm. Siz özünüz də yəni Avropada səfir olmuşsunuz. Yəni bu yəni elə bir şey fakt deyə bizə bir nəsə bir açıqlaya bilərsiniz. Hər hansısa bir hadisəni və yaxud da ki bu icebergin görünən tərəfidirmi? Yəni görünməyən tərəfləri var mı? Yəni gələcəkdə yenə nələrsə açıla bilərmi? Bilirsiniz, əlbəttə ki, bu lobbiçilik işi bu hər zaman olubdur. Yəni biz lap bu Kürü diplomatiyası üzə çıxandan qabaq da, yəni əlbəttə ki, hər bir səfirlik, hər bir nümayəndəlik tutaq ki, Azərbaycanı təbliğ etmək üçün yəni müxtəlif tədbirlər keçirirdi və bunun üçün də tutaq ki, qəbullar keçirirdi, qonaqlar dəvət eləyirdi və əlbəttə ki, burada biz yəni bu lobbiçilik işi gedirdi. Bu lobbiçilik, yəni bu Avropa Şurasının çərçivəsində bu vaxt bir ilk dəfədir bu Elxan Süleymanovun vasitəsilə başladılar həyata keçirmək və mən sizə deyim ki, diplomatik korpusunun əksəriyyəti, səfirlərin əksəriyyəti buna qarşı çıxırdılar. Yəni açıq da olmasa, yəni müxtəlif yollarla biz çalışırdıq bunu ölkəyə, yəni xüsusən Xarici İşlər Nazirliyinə çatdıraq ki, bu çox səhv bir siyasətdir. Biri var normal lobbiçilik, biri də var ki, gedib insanlara konvertə pul paylayasan ki, sən buna belə səs verir, buna belə səs verir. Yəni bu yəni bu əslində normal, yəni təcrübəli diplomat üçün bu çox aydın məsələ idi ki, bu geç-tez bunun belə bir nəticəsi. Yəni sizin dövrünüzdə də olurdu, yəni siz özünüz bilirsiniz, konvertə pul paylayırdı. Əslində bilirsiniz ki, Avropa Şurasının daxilində bu müstəqil deməli komissiya yaranıbdır. Yəni birbaşa Avropa Məhkəməsinin daxilində. Yəni çox savadlı, çox bilikli və uzun müddət təcrübə olan deməli ekspertlər. Bu ekspertlər qarşısında şəxsən mən də 2 saat deməli məruzə etmişəm, suallara cavab vermişəm. Burada bilirsiniz, yəni hakimiyyət əlbəttə ki, nə pul verən, nə pul alan heç vaxt deməyəcək ki, mən pul almışam ya pul vermişəm. Bu bir ilk növbədə hesabdan hesaba keçən hallarda bu açıldı. Yəni bu Luca Valente o rəsmi o tutaq ki, pul köçürmələrdən əlavə bilirəm ki, bəlkə o rəqəmlərə bərabər bəlkə nəqdi pul da alıb. Ondan əlavə digər insanlar da tutaq ki, özləri imtina eləyirdilər ki, hesabdan hesaba. Yəni birbaşa nəqdi pula deməli üstünlük verdilər və bu çox çətindir. Yəni ona baxmayaraq ki, konkret deməli faktlar var. Rəsmi, yəni bilirsiniz, biri var ki, kimsə görüb ki, bu buna pul verildi. Ancaq onun ya gərək şəkil olmalıdır, ya o pulun üstündə gərək öncədən bir nəsə kraska olmalıdır o digər hallarda, toxtula belə bu müstəqil komissiyada. Sən onlara deyəndə ki, bax, mən həmən günü, bax, bu saatda bu qədər pul verilibdir, onlar deyirlər, sizdə hansı sənət varmı? Bu çox çətindir, yəni ki, bunu əlbəttə ki, yəni sübut etmək həddindən artıq çətindir. Yəni birbaşa ya hesab vasitəsi ilə bunu izləmək olur. Ancaq mən bilirəm ki, bəzi şəxslər toxunulmazlıq təminatı əsasında
daha ətraflı məlumatlar vermək razılığı veriblər. Həm Luka Valente, həm digər o bəzi Belçika deputatları da var. Onlara da qarşı yəni burada istintaq gedir və bəziləri inanıram ki, bu daha ciddi, yəni pulu alan adam. Artıq hamı bilir ki, bunlar alıblar. İndi bunlar bunu rəsmi olaraq bəyan etsələr və konkret olaraq məlumatları da versələr, hansı günü, nə vaxt pul alınıbdı. Bunun üstündə əlbəttə ki, daha da geniş işləmək olar, amma ki, bugünə olan materiallarda, yəni geniş bir şəbəkənin mövcud olduğunu göstərir və bunun yəni istintaq hələ davam edir. Avropa Şurasının yəni bu müstəqil bir komissiya işini aparır və biz də, yəni mən şəxsən özüm də bu komissiya öz yəni geniş məlumatlar vermişəm. Yəni deyirsiniz bir qədər də dərin qazsalar bir 10 il, 15 il aşağı düşə bilərlər mi yəni? Bilirsiniz, bu daha çox, yəni bu konkret olaraq bax bu Kürt diplomatiyası mən səfir işləyən müddətin son, yəni mən deməli 2010-cu ildə zətdə, yəni mən 12-ci ildə qayıtdım və daha çox da ki 12-ci ildən sonra bu daha da geniş, yəni bu proseslər getdi. Mən çalışırdım, yəni buna qarşı mən diplomatlar bunu çox gözəl bilir ki, mən elə Xarici İşlər Nazirliyinin çərçivəsində aparılan kollegiyalar vaxtında mən bu öz fikirlərimi söyləmişdim. Yəni bu kollegiyanın vaxtında mən açıq ayaq üstə duraraq, söz götürərək demişdim ki, bax bu Kürt diplomatiyası, yəni belə bir biabırçı formada Avropalılara, yəni Avropa Şurasının özündə belə papkalarla, konvertlərlə gəzmək bu bizim çox baha gələcək bizə və gələcəkdə biz nəinki nəsə qazana biləcəyik, əksinə biz uduzacağıq. Və bunu biz dəfələrlə demişdim və onunla da bağlı elə o vaxtlardan rəhbərlikdə mənə qarşı, yəni xüsusən prezident adını, ona görə ki, bu məsələ Xarici İşlər Nazirliyindən istiqamətləndirmirdi. Bu birbaşa prezident administrasiyasından istiqamətləndirən bir deməli əməliyyat idi və mən məruzəni həm Xarici İşlər Nazirliyinə verdim, deməli nazirlik rəhbərliyinə. Onlar dedilər ki, yəni sən bu məsələlərə qarışma, inax, səfirin, yəni bu məsələ birbaşa onların işidir. Yəni və biz real olaraq nəinki qarışıq, bizə yəni istəsək də bizdən də gizlədirdilər. Ona görə bilirdilər bizim mövqeyimizi və bu kifayət qədər məhdud şəkildə həyata keçirilirdi. Bu Müslüm Məmmədov, yəni yeni deputat seçildi və Elxan Süleymanov bu Müslüm Məmmədovun vasitəsilə, o da texniki baxımından bu necə deyirlər, kuryer vəzifəsini icra edirdi. Bəy, sonuncu sualı verim. Yəni bu antla bağlı verim sonuncu sualı. Yəni fəaliyyətiniz digər təşkilatlardan, yəni bir çox Avropada hazırda təşkilat var, yəni müxalifət yönlü təşkilatlar Bəli. var. Nə ilə fərqlənəcək? Yəni siz nə planlaşdırırsınız? Sırf belə deyək də bu insanları ətrafınıza toplamaq, belə konfransda görüşlər keçirmək, yoxsa siz də belə deyək, aksiyalar Azərbaycan səfirliklərin qabağında belə aksiyalar planlaşdırırsınız mı? Yox, biz gələ deyirəm ki, bizim əsas istiqamətimiz beynəlxalq təşkilatların daxilində işləmək. Biz artıq Avropa Şurasının onlar demək bütün deməli tədbirlərində ant hərəkatı fəal iştirak eləyir. Yəni mən dinləmələrdə də iştirak eləmişdim dəfələrlə, görüşlərdə də, yəni Avropa Şurasının komissarı ilə, deputatlarla, yəni Avropa Parlamentində. Yəni biz daha çox bilirsiniz, daha çox bu intellektual deməli fəaliyyətə üstünlük veririk. Və amma ki bizim üzvlər elə Avropa Şurasının qarşısında da dəfələrlə piketlərdə iştirak ediblər. Bu da önəmlidir, amma əsas istiqamət Avropa qurumlarında həqiqətləri çatdırmaqdır və eyni zamanda deyirəm ki, komanda ətrafında biz komandanın
güclənməsi istiqamətində işləyirik və gələcəkdə yəqin ki, biz Azərbaycanda olan siyasi qüvvələrlə də daha sıx əməkdaşlığa çıxmaq niyyətindəyik və hesab edirəm ki, bu prosesdə də yəni daha uğurlu olacaqdır. Bəzi, bilirsiniz, bizdə mən öncədən daha buna inanırdım, düşünürdüm ki, qısa bir müddətdə biz bütün müxalifəti bir istiqamətə gətirə biləcəyik. Bu hələlik çətin məsələdir. Yəni bunun bu bəzi yəni ambisiyaları da demək olar, bəziləri tutaq ki, tamamilə fərqli mübarizə üslublarına üstünlük verirlər. Kimsə tutaq ki, daha mitinqlərə üstünlük verir, kimsə tutaq ki, piketlərə, kimsə də tutaq ki, elə kölgədə qalaraq işlər görmək və hansısa real olaraq hansısa bir mərhələ deməli mərhələ çatanda daha çox özləri barəsində məlumat verməkdir. Amma biz müxtəlif yəni formalar axtarırıq və hesab edirəm ki, bir il ərzində biz kifayət qədər böyük iş, böyük yol keçmişik. Bilirsiniz ki, elə Turan TV-də, yəni bilirsiniz ki, ant hərəkatının yaranması ilə eyni vaxtda bu Turan televiziyasının yaranması da üst-üstə düşür. Bu günləri Turan TV böyük bir layihədir. Yeganə faktiki olaraq media deməli vasitəsidir. Yeganə televiziyadır ki, PEK vasitəsilə, yəni Azərbaycanda hər bir ailə Turan TV-yə baxa bilər. Yəni hakimiyyətin müxtəlif yollarla bunun qarşısını almaq cəhdlərinə baxmayaraq bu günləri Turan TV çox uğurlu bir layihədir və Turan TV-də bizim necə deyirlər o andın tacıdır. Yəni bizim mətbuat bir silahımızdır, bizim ideologiya silahımızdır və izləsəniz yəni keyfiyyətcə də Turan TV-nin proqramları gündən günə daha da deməli daha da gözəl hazırlanır və maraq da yüksəkdir. Yəni yalnız Azərbaycanı deyil, bu günləri Turan TV-yə digər ölkələrdə, MDB ölkələrində izləyirlər və yəqin ki, bu Turan TV-nin də deməli imkanlarından biz daha da geniş istifadə etməyə başlayacağıq. Bilirsiniz ki, bu il 2018-ci il seçki ilidir və bu bütün andın müxtəlif deməli bilirsiniz o nəsə etmək üçün səndə gərək müxtəlif sahələrdə güc mənbələrin olmasıdır və bizim ya dediyim kimi Turan TV bizim çox savadlı üzvlərimiz var, yəni bizim rəyasət heyətimizdə, yəni keçmiş müdafiə nazirinin müavini İsa Sadıxovdur, Ramin Nagiyevdir, yəni MTN-də çalışmış, bizim müxtəlif olar demək ki müxtəlif sahələrdə olan tanınmış insanlar, bugünləri Azərbaycanda hörmət qazanmış insanlar bugün an hərəkatında var. Bizi izləyirlər həmi ölkə daxilində, həmi ölkə xaricində. Bununla da bağlı bizdə məlumatlar var. Maraq çox böyükdür. Yəni o, faktiki olaraq mən çox vaxtı müsahibələr verməkdən imtina etməyə məcbur oldum. Ona görə ki, həddindən artıq çoxdur. Yəni yəqin səhifəmdə izləyə bilərsiniz ki, onlar demək ki, həftədə bir dəfə, iki dəfə mən qərb mətbuatına məlumatlar verir. Amma ki, deyirəm, may ayında biz daha möhtəbər bir tədbir keçirməyə hazırlaşırıq və sizin hamınızı da dəvət edirik. Çox istəyərdik ki, sizi kimi gənclər, sizi kimi fəal insanlar bizim an hərəkatına qoşulsunlar və mən sizi əmin edirəm ki, siz məyus olmayasınız. Oldu Arif bəy, düşünərik bu barədə. Təşəkkür edirik. Sağ olun, sağ olun. Minnətdar olun. Təşəkkürlər, sağ olun. Sağ olun.